Sentyabrın 7-sində Azərbaycan Media Mərkəzində Söz və ifadə azadlığına ictimai dəstək forumu çərçivəsində Söz azadlığı yoxsa vətənpərvərlik mövzusunda debat keçirilib. Oponentlər parlamentin deputatı Aynur Camalqızı və media eksperti Zeynalmammadov olub. Bu mövzunun aktuallığı son vaxtlar Ayınesin redaktoru Mirşahin Ağayevin məhkumlu jurnalist Elnola Fətullayevdən bəhs edən Bədbəxt adam filmi ətrafında yaranmış müzakirələrdən irəli gəlir. Əgav, faktiki olaraq həmkarının həbsinə haqq qazandırır və bildirib ki, ondan ötrə vətənpərvərlik söz azadlığından üstündür. Yabats zamanı Camalqızı bildirib ki, əgər onun qarşısında söz azadlığı və vətənpərvərlik arasında seçim qoyularsa, o ikincisini seçər. Vətən olmasa söz azadlığı demokratik anlaymaları öz mənasını itirir, deyə vurğulayıb. Cənal Məllimi o mövqeini görə haqlı sayılır. Amma söhbət torpaqların 80% -ndan artıqı düşmən işğalı altında olan 9 milyon əhalisina 71 milyon qaçğın və məcburi köçkün şəraitində yaşayan bir ə, ölkədə ə, mən ə, bu mövqeini qəbul edirəm və düşünürəm ki, vətənpərvərlik hissi, vətənpərvərlik duyğusu bizim üçün aktuallığını hələ də saxlayır. Öz növbəsində mən əlavə edirəm ki, müasir sivilizasiyada ən yüksək dəyər insan və söz azadlığıdır. Vətən insanlar üçün olmalıdır. İnsanlar vətən üçün yox. Diana Məcburi vurğulayıb. olmaz. Yani bu bakımdan bir manalı düşünürüm ki sözü zahmet İnsanın özünü ifade etmeyi azalt olur. O beden çok çok üst değer ki de burada hiç bir buradan seven sebep Çünkü vatan insanlar için. Yoksa insan vatan için bir bak da hansını bir yöne çekmeli? İnsanı yoksa beden mi? Ben insanları çekeyim.